Biz koparıldığımız yuvamızın, işte ocağımızın həsrətini çəkirik, xiffətini eləyirik. Eyni zamanda da orada yatan əzizlərimizin ruhu bizlərin xiffətini eləyir. Eyni zamanda da boş qalmış yurtlarımız, ocaqlarımız bizlərin isti hənirtimizin, mehriban söhbətimizin xiffətini çəkir. Eyni zamanda boş qalmış yaylaqlarımız, ki yayda gedərdik, onlar da bizim xiffətimizi çəkir. Tam 30 ildir. Artıq düşünürəm ki, bu xiffətlə yaşamaq bizə yetər. Biz öz yurtlarımız uğrunda ayağa durmalıyıq, mübarizə aparmalıyıq. Heç kim bizə o yurtları elə belə almadığı kimi, elə belə də qaytarası deyil. Bugün Cənab Prezident öz çıxışında qeyd elədi, hər dəfə də qeyd olunur bir söhbət ki, bugünkü Ermənistan tarixi Azərbaycan torpaqları üzərində qurulmuşdur. Yəni bizim, sizin və bizim yurtlarımız üzərində qurulmuşdur. Biz Qərbi Azərbaycana qayıdış birliyi olaraq bir qayıdış hərəkatı başlatmışıq. Və əminəm ki, bu qayıdış hərəkatınla, bütün Qərbi Azərbaycanların dəstəklə biz bu işi uğurla başa çatdıracaq. Bəzən insanlarımızda bir ruh düşkünlüyü var, bunu qeyd etmək lazımdır. Biz necə ola bilər, necə qayıda bilərik, artıq 30 il keçir. Buna mən istəyirəm bir aydınlıq gətirim ki, bunu biz necə təsəvvür edirik? Yəni, biz kör-körana ora qayıdışın tərəfdarı deyilik. Ki, yəni, gedək yenidən erməni ilə əvvəl kimi yaşayaq, sonra 20-30 ildən sonra bizim övladlarımız yenidən qaşqın həyatı yaşasın. Yox, biz istəyirik ki, bizim tarixi yurtlarımızda, Zəngəzurda, Göyçədə, Lorupənbə bölgəsində bir muxtar qurum yaradılsın, necə ki, Dağlıq Qarabağ verilən statusla bərabər statusda. Və həmin status ətrafında da, status altında da biz öz yurtlarımıza qayıdıb orada öz hüquqlarımızı təmin edə bilək. Bizim qayıdış təsəvvürümüz bu cürdür. Bunu hər kəs bilsin. İkinci bir məsələ, bizim milyardlarla ölçülən əmlaklarımız qaldı yurtlarda. Bu və əmlaklar biz ermənilər tərəfindən birisi bir hissəsi dağıdı, bir hissəsi əvəzsiz olaraq ermənilər sahib çıxıblar. Beynəlxalq qanuna görə mülkü şəxs, şəxsi mülk toxunulmazdır. Bu toxunulmazlıqdan istifadə edərək biz o mülklərin davasını açmalıyıq beynəlxalq məhkəmələrdə və o mülklərə görə bizə kompensasiya ödənilməsinə nail olmalıyıq. Yəni, qarşımızda duran bir vəzifə də odur ki, bizə vurulmuş ziyan ödənilsin. Bu necə baş verəcək? Bilirsiniz,